Oktyabrın 24-ü qardaşımı dəfn elədik şəhər orada. 26-sı yoldaşım mənə zəng vurdu. Və mən ağlayırdım. Yoldaşım dedi, Nagül ağlama. Dedim, Adil, Eltonu öz əlimdən torpağa verdim. Bari sən sağ gəl. Mənə dedi ki, sən deyir, qardaşın şəhid olub, qardaşıva ağlama. Mən ağla ki, mən sağam, mən yaşayıram. Və o dedi, əgər mənə nəsə olsa, bir damla belə gözyaşı tökməyəcəksən. Dedim, yaxşı, tökməyəcəm. Amma bilirsiniz, ümidim vardı ki, hə, qardaşım da şəhid oldu, yoldaşım sağ gələr.